Axşamınız xeyir, dəyərli seyircilər. Mən bugün sizinlə 19 oktyabrda baş verən hadisələri, gəldiyim nəticələri, elədiyim müşahidələri sizinlə bölüşmək istəyirəm. O nəticələrə ki, mən gəlmişəm, istəyirəm sizə deyim və şərhlər vasitəsilə sizdən öyrənim ki, görüm, sizlər necə bunu başa düşmüşsünüz, necə qəbul eləmişsiniz. Əsas mövzuya keçmişdən əvvəl mən istəyərdim bir misal çəkim sizə. Böyük alim, münəccim, astronom, fizik, Galiley deyirdi ki, yer fırlanır, yer kürəsi fırlanır. Kilsə inkvizisiya buna qadağa qoymuşdu ki, inkar elə dediklərini. Əgər inkar eləməsən, səni kilsənin həyətində tonqalda yandırasıyıq. Bu, gəlir dərs edir universitetə, aspirantların əhatəsində bunu müzakirə eləyir. 25 aspirantı var idi. 24 aspirantı deyir ki, get dinən ki, yer fırlanmır. Tək sən öldürməsinlər, tək sən sağ qalasan. Amma bir aspirantı deyir ki, dediklərini inkar eləmən, dur arxasında, axıra qədər. Denən ki, yer fırlanır. Qoy səni yandırsınlar, heç nə olmaz. Amma dediklərini inkar eləmən. Səhər 5-ə qədər mübahisə olur. Galiley səhərsi günü, yəni saat 5-də gedir kilisiyə, bir saatdan sonra geri qayıdır. Aspirantları bunu görür, üstünə atılırlar, bunu qucaqlayırlar, öpürlər. Deyirlər, necə oldu sağ qayıtın, dediklərimi inkar elədim. Dedim ki, yer fırlanmır. Onda bir aspirantı, hansı ki Galiley bütün qüvvəsini qoymuşdu bu aspiranta. Deyir ki, çox heyflər ki, mən səndən dərs aldım. Sən məni öyrətdin. Amma sən dediklərinlə, özünü inkar eləməliklə mənim gözümdən düşdün. Təsəvvürlə ki, bu xalqın, bu millətin bir nəfərə ehtiyacı var idi. O da sənə. Sən dediklərini inkar elədin. Galiley baxır, deyir ki, kül olsun xalqın başına ki, o millətin başına ki, onun bir nəfərə ehtiyacı var. İndi bunu kim necə başa düşür, elə də başa düşürün. Həqiqətən, kül olsun o xalqın başına ki, onun bir nəfərə ehtiyacı var. İndi mən başlayıram əsas mövzuya. 19 oktyabr, yəni miting olunan gün, mənim yaşadığım ev, mənzil, miting olan sahədən təxminən 5-6 addım aralda yerləşir. Səhər 9-da, 10-un yarısında səs-küy eşitdim. Pəncərədən baxdım, hələ mitingin başlamasına 4-5 saat qaldım. Gördüm ki, polislər əllərində rupor. Qışqıra-qışqıra, oradan getmə, buradan get, maşını burada saxlama, nə durmuşsan burada? Bir qışqırıq salıblar ki, bir həyəcan var bunlarda, bir qışqırıq var ki, özdə bir var ki, insan kimi danışsınlar, bir də var truportdan qışqıra-qışqıra danışsınlar. Axı, nə oldu, nə qaça-qaçdı? Yuxarı baxdım, gördüm, yuxarıda da bir polislər var idi, bir təxminən bir 50-yə qədər polis durmuşdu. Təsəvvürlə, konsular, müharibə filmlərində olan kimi, konsulagerlərdə olan almanlar kimi əllərində şimayisər avtomatı elə bil, silah yox idi, yəni qol-qola girib dayanmışdılar. Elə bil ki, sanki Bakı işğal olmuşdu. Aşağı baxıran polis, yuxarı baxıran polis, sağa baxıran polis, sola baxıran polis, hər yan polisdən ibarət idi. Elə bil ki, həqiqətən Bakı həmin gün işğal olmuşdu. İnternet işləmir, metro saxlanılıb, qabağı söküblər, təsəvvürlə, heç kim şəhərə giriş-çıxış bağlanılıb. Həqiqətən elə bil ki, sanki Bakı işğal olunmuşdu. Kimlər tərəfindən bilmirəm, amma kimlərcə tərəfindən işğal olunmuşdu. Bir qədər də haşiyə çıxıram, mən 6 il Moldovada işləmişəm səfir. Orada belə bir zərbil məsəl vardı. İki nəfər söhbət eləyir, danışır bir-biri ilə. Əgər biri bəhtdən danışanda, o birisi deyir ki, çöte kriçiş, Osmanlı geliyor. Biri Rusça deyirlər sözün başlanğıcını, çöte kriçiş. Niyə qışqırırsan? Osmanlı geliyor, bunu Türkçe deyirlər, sözün mənasını bilmirlər. Deməli, təsəvvür eləyin ki, Osmanlı bir vanəfsə salıb bunlara görünür bir neçə əsr bundan əvvəl. Hələ bunların, necə deyirlər, qorxu canlarından çıxmayıb. Kim bəkdən-bəkdən danışırsa, deyirlər, Osmanlı geliyor. Deməli, bu nəsil bə nəsil, əsir bə əsir özünü göstərir. Və nəhayət 21-ci əsrdə bu söz işlənir, zərbil məsəl. Mən də əvvəl elə bildim ki, Osmanlı geliyor. Amma haradar bizdə o bəxt ki, Osmanlı gəlsin. Həqiqətən, hər yan polisdən ibarət idi. Vaxt olanda mitingin başlamasının təxminən 15-20 dəqiqə qalmış, mən aşağı düşdüm. Aşağı düşdüm ki, müşahidə edim mən də, görüm nə məsələdir, nədir, xalq nə istəyir, xalqın nə istədiyini bilirəm. Amma istəyirəm ki, özüm canlı şahid olum. Xalq da yavaş-yavaş yığışırdı. Yenə bir misal çəkəsi oluram. Deməli, Einsteinə sual verdilər ki, bu dünyada sərhədsiz olan şey nədir? Belə bir şey varmı? Axı, deyirsən ki, hər şeyin bir sərhəddi var. Dedi, bu dünyada iki şeyin sərhəddi yoxdur. Bir yalancılığın, bir yaltaqlığın. Bu öz-özünə böyük sözdür. Yalancılıq və yaltaqlıq. Bu televizora, televizor sözsüz ki, hamısı iqtidar yönlüdür. Çıxış eləyirlər televizorda, deyirlər 150 adam nəfər gəlmişdir.
bir tərəf deyirik, bir nəfər deyir ki, adını çəkmək istəmədiyim. Deyir ki, 200-250 adam var idi. Bir nəfər deyir ki, 150 adam var idi. Biri yalançı, biri yaltaq. Bilirsiniz, vəhşi heyvanlar arasında yaltaqlıq yoxdur. Yaltaqlıq ev heyvanları arasındadır ki, bir sümüyə, bir dikə ətə yaltaqlıq eləyirlər. Yalançılıq da öz mənsəblərini qorumaq üçündür. Yalan danışım, təki qoruyum özümü. Hər ikisinin dediyini atıram bir tərəfə, ortaq məxrəc götürürəm. Nə 200 nəfər, nə 100 nəfər. Götürürəm 150 nəfər. Yaxşı, 150 nəfər adam gəlmişdirsə, əvvəla 150 nəfər adam yox idi, çox idi, qat-qat çox idi. Bu 150 nəfərdən ötürü, mən yuxarı baxdım, saydım hamısını. Yəni, vağzaldan bir qədər yuxarı, metrodan bir qədər aralı. 38 setkalı avtobus var idi. 38. Bu 150 nəfərdən ötürü 38 setkalı avtobus, böyük avtobus nəyə lazım idi? 2 avtobus gətirirdi, 150 nəfər salıb aparırdı özünüzünə. Bu nəyə lazım idi? İkincisi, polislərdə elə aqressiya var idi ki, görünməmiş ki, mən belə aqressiyanı görməmişdim. Mən çox inqilablar görmüşəm, çox çevrilişlər görmüşəm, çox, bir çox, hətta müharibə görmüşəm, belə davranış görməmişəm mən. Mən tarixçi deyiləm, amma antropoloq ilə müəyyən qədər məşğul olmuşum. O polislərin davranışını, üz quruluşlarını, sifətlərini, hərəkətlərini görəndə başa düşdüm ki, və yaxud mən öz gəldiyim nəticədir, bunlar azərbaycanlı deyirlər. Çünki azərbaycanlı azərbaycanlı ilə bu cür hərəkət eləməzdi. Elə bil ki, həqiqətən hayflarını alırdılar, intiqamlarını alırdılar. Kimdən, nəyə görə? Özü də təsəvvür edin ki, bu, bizdə belə forma, üz quruluşu, bu nəhənglik, belə forma yoxdur bizdə. Yəni, mən deyirəm, üz quruluşu, bədən quruluşu. Bunlar haradansa gəlmələri idilər. Və kimdənsə, kiminsə intiqamını alırdılar, hayfını alırdılar. Amma kimi mən bilə bilmədim. Mən genə deyirəm, gəldiyim nəticələrdir. Bu, mənim subyektiv fikrimdir. Əgər bir yaltağın, bir yalançının dediyi kimi 150 nəfər idisə, 150 nəfərə qarşı azı 5000 polis var idi polis geyimində, boz geyimində. Ondan da başqa. İki o qədər də mülki geyimdə var idi adamlar. Mülki geyimdə polislər. Bir o qədər də, yenə dediyim kimi, örgədilmiş adamlar var idi. Elə bilin ki, bu millətdən hayf alırlar. Nəyin hayfını, onu bilə bilmirəm. Öz də deyirlər ki, bir nəfər də çıxış edir qəzet vasitəsilə. Deyir ki, sanki millətin rahatlığını pozmaqdan bunlar həzz alırlar. Əvvəla mən buradan üzümü tutub o adama deyirəm ki, millətin rahatlığını pozan sizsiniz. İlin 3 ayını milləti salırsınız dəmir setkalarının arasına, vəhşi heyvan kimi. Nə var, nə var, burada biz keçiririk formula. Mənə formula lazım deyil. Bu asayişi pozmaq budur. Tıxaclar yaranır, işə gecikmələr başlayır, cəmat əsəb olur, avtobuslar dayanır. Hamısı, siz pozursunuz asayişi. Kimlərinsə cibinə 5-10 man pulun axmasından ötürü minlərlə, 100 minlərlə cəmatın əsəbi ilə oynayırsınız. Təcil yardım gedib çata bilmir vaxtında. Əgər bir yerdə yanğın olarsa, gedib çata bilmir vaxtında. Bu biyabırçılığı siz xoşbəxtlik kimi cəmada sırlayırsınızsa, cəmad əvvəlki cəmad deyil, cəmad ayrılıb başa düşür. Siz 100 gün deyin ki, cəmadın asayişi pozulur. İldə 2 dəfə, 2 saat, 2 saat, 4 saat asayişi pozmaqdır. Amma ildə 3 ay, 4 ay asayişi pozmaq, bu asayişi pozmaq deyil. Xalqın tələbinə cavab verməkdir. Bu sizin ciblərinizə tələbinə, sizin cibinizin tələbinə cavab verir bu formulalar. Xalq nə istəyirdi? Mənim yanımda olan hadisə. Məndən bir 50 metr, 30 metr aralıda bir nəfər 35-40 yaşlı adam dayanmışdı. O qışqırdı ki, Qarabağ azadlıq. Dərhal bir 4 nəfər, bir nəfər üçün 4 nəfər. Cumub, cummadılar üzümə, şığırdılar bunun üstünə. İkisi bunun ayağını qaldırdı. İkisi bunun başını aşağı əyib, ağzını tutub, boynunu burub, elə bir ki, qoynu kəsməyə aparırlar. Zorla soxurlar avtobusun içinə. Axı bu demişdi, Qarabağ azadlıq, pis söz deməmişdi ki, Qarabağ azadlıq deyən ağzından vurarlar. Mən başa düşə bilmirəm. Deməli, Qarabağsa lazım deyil, yoxsa polislərə lazım deyil, yoxsa bunları bura göndərənə lazım deyil. İkinci bir lozum, şuar daha doğrusu, üzr istəyirəm. Şuar oldu ki, ermənilərə ölüm. Ermənilərə ölüm deyən kimi, daha bilmirəm hansı ermənilər. Burada yaşayan ermənilərə, xanın ermənilərə, yoxsa Ermənistanda yaşayan ermənilərə ölüm dedi. Dərhal bunun da üstündən şığırdılar. Təsəvvür, qadınla belə rəftar eləməzdilər. Bunun başını aşağı əyib, qollarını burub, ağzını tutub, bunu da zorla soxdular avtobusun içinə. Deməli, 150 nəfər deyirsinizsə, qaldı 148 nəfər. 148 nəfər, deməli, təsəvvürün ki, 38 avtobus,
zorla yerləşdirilib, hələ bir filan qədərə qalıb bayırdı. Mən şahid olduğum halda sənə deyirəm, o adamlar ki var bunu deyirlər ki, 150 adam var idi, 200 nəfər adam var idi. Bunlar ola bilsin ki, dərk etmə qabiliyyətini itiriblər. Bilmirlər ki, hadisə nədir? İkincisi, bunlar görünür o zaman Bakıda deyildilər. Qorxularından Bakını tərk eləmişdilər. Qorxularından ki, birdən bizə də hücum olar. Və təsəvvür edirsiniz, bunlar hər şey sakitləşəndən sonra yenidən Bakıya qayıtdılar. Məndə belə nəticə əmələ gəldi ki, bunlar bundan qorxurlar. Müşahidə elədiklərimdən nəyi deyə bilərəm, bir də mənim çox ürəyim ağrıdan bir səhnəni deyim. 4-5 nəfər cavan oğlan qaçırdılar, bunların da ardıca bir 80-100 nəfərə qədər polis qaçırdı tutmağa, dəyənə əllərində. Mən durmuşam ikanlar Nizami Kinotiyatın yanı tərəfdə və dəhşətə gəldim ki, bunlar neyini bilər görəsən? Və bir də bir qoca kişi gördüm bu şuarda, şuar səsləndirdi ki, vallahi mən yaşaya bilmirəm, doluna bilmirəm, 200 manat pensiya alırım, təqaüd alırım, çatdıra bilmirəm. Yaşı olar təxmin 70-72. Hiss olunurdu ki, bu adam alı təhsilidir, kostyumda qalusda çıxmışdı. Axı, bu nəyə düzgün demirdi, 200 manatla xəstə həyat yoldaşından yaşaya bilmirəm. Təsəvvür edin ki, 4-5 nəfər bığıburma bunun qoluna girib elə sürürdülər. Deyir ki, ay oğul deyən özüm gedirəm də avtobusa. Mən avtobusa aparmırsan, özüm gedirəm avtobusa da. Hökmən gərək sən mən zorla soxasın avtobusa, özüm gedirəm də. Təsəvvür edin ki, hər şey var idi. 38 mən saydığım setkalı avtobus var idi. Ondan sonra su şırnağı olan maşınlar var idi. Sonra əli silahlı, siz 100 gün deyin ki, rezin güllə atandı. Axı, mən də başım çıxır silahlardan. Özüm vaxtında snayper olmuşam, bilirəm. Axı, yalan deyirsiniz, axı, siz? Yalançılığın ömrü çox getmir. Yaxşı, bu qədər texnika, su şırnağı, avtomat, dəyənək, təxin 5-6 min mülki, üzr istəyirəm, 5-6 min polis geyimli polis, bir o qədər mülki geyimli polislər, hamısı 150 nəfərdən ötürü idi. Düzünü deyin. Siz yalan danışdıqsa, mən deyəsiyəm düzünü. Siz yalan danışdıqsa, mən sizi faş eləyəsiyəm. Çünki sizdən fərqli olaraq, mən əsl Azərbaycanlıyam. Deməli, adətən miting harada gedirdi? Nizami Kinotiyatın yanı tərəfi idi, konservatoriya yanı idi, Milli Bankin yanı idi, Azinin ətrafı idi. Axı, yalan niyə deyirsiniz? Bunların mitingə çıxanların sayı mənə belə gəlir ki, əgər çox deyildisə, ən azı 6-7 min adam var idi. Hətta sizin bütün ciddi səylərinizə baxmayaraq, 6-7 min adam var idi. Bakıya gələnlərin qarşısını almışsınız. Metronu saxlamışsınız, interneti pozmuşsunuz, nə bilir, nələr eləmişsiniz. Dünyada insan ağına gələ biləcək bütün iblislikləri və gəlməyən iblislikləri hamısını həyata keçirmişdirsiniz. Mənim telefonum işləmir. Nəyə görə mənim telefonum işləməsin? Deməli, bu cür qorxursunuz. Deməli, bir məsələ mənə əyan oldu. Bunu xalq çox özəl başa düşdü. 26 il xalq qorxub. Artıq siz qorxmağa başladınız. Mən bu nəticəyə gəldim. Qorxu artıq sizin içinizə düşdü. Yenə bir qədər mən kənara çıxıram, maraqlansanız, oturub oxuya bilərsiniz. Belə bir xəstəlik var. Stokholmski sindrom. Bu, bilmirəm, Azərbaycan dildə necə gedir. Mən adətən özüm Azərbaycan təhsilliyəm, amma bütün kitabları rusca oxumuşam, rus dilində oxumuşam. Stokholmski sindrom, nə hadisə baş verib, onu üçün oxuyarsınız, mən bunu demirəm, nə olmuşdu, belə bir termin yaranmışdı. Və Stokholmski sindromda belə bir ifadə var ki, qorxunun məhəbbətə çevrilməsi. Siz təsəvvür edin ki, uzun müddət siz qorxuda-qorxuda məhəbbət əmələ gətirmişdir, süni surətdə, xalqda. Mən açıq danışıram. Özü diplomat kimi yox, alim kimi danışıram, professor kimi danışıram. Deməli, milləti siz süni şəkildə qorxudan məhəbbət yaratdınız millətdə. Qorxudan məhəbbət, təsəvvür. Bu sindromun bir geri tərəfi də var. Bu da deyirlər, abratna reaksiya. Bu, bilməm necə adlanır, geriyə reaksiya. Qorxunun intiqama çevrilməsi. Bu, daha dəhşətli olur. Deməli, qorxunun məhəbbət çevrilməsi, bunu mən izah edim sizə. Bir cümlə ilə, özünüz oxuyarsınız. Sonra təzən geri qayıtması, qorxuda qalması və geriyə reaksiya, deməli, qorxunun intiqama çevrilməsi. Nəyin bahasını olursa olsun, mən intiqamımı almalıyam. Çünki mən qorxmuşam. 26 il mən qorxmuşam və dərk eləyir ki, mən nəyə qorxurdum, nəyə qorxmuşam. O mitingə çıxan nümayişkiləri mən müxalifətin tərəfində deyiləm.
İqvərin tərəfində deyirlər. Mən bir şey demək istəyirəm. Mən xalqın tərəfindəyim. Xalq nə istəyirdi? Üçüncü şuar nə olmuşdu? Axı xalq nə istəyirdi? Xalq istəmir daha sizdən ki, mənə də pul verin. Gedim 2 milyon pul 2 milyon euro pul xərcləyim Yunanıstanda istirahətimə. Xalq istəmirdi ki, mənə də pul verin, özümə maşın parkı düzəldim. Xalq istəmirdi ki, mənə də pul verin, özümə 2 milyon yarımlıq saat alım. Xalq bunları istəmirdi. Bizim xalq fağır xalqdır, yazıq xalqdır. Xalqımız nə istəyirdi? İnsan kimi yaşayışını istəyirdi ki, mənə imkan yaradın, iş yeri verin, pensiyamı artırın, uşaq pulunu verin. Xalq sizdən bunu istəyirdi. Haq səsini istəyirdi axı. 2 milyon istəmir ki, gedim istirahat edim. Xalq artıq şey istəmir. Mən bunu yana-yana deyirəm sizə. Xalq nə istəyirdi? Xalq istədiyi beyim haqsız idi. Ona görə haqqını tələb eləməyə görə xalqı belə döyərlər. Mən bilmirəm, sizdə hardandır belə bir aqresiya? O bir yaltağın və bir yalancının dediyi kimi 150 nəfərə qarşı 7-8 min. Yəni, polis bu qədər zəifdir. Belə gücünüz var, belə qüvvətiniz varsa, gedin Qarabağda döyüşünüz. O boyda gövdəsiniz hər biriniz. Gedin döyüşün Qarabağda. Özümüzünkilərə qənimik biz. Deməli, siz bizdən deyilsiniz. Deməli, siz Azərbaycanlı deyilsiniz. Hardan tapıb siz çıxartmışlar, mən deyə bilmərəm, amma bir gəldiyim nəticə bu oldu ki, siz Azərbaycanlı deyilsiniz. İkinci mənim ürəyim ağrıdan bir cəhət oldu. Çox ürəyim ağrıdı bu hadisəyə. Mən baxdım, gördüm ki, millət pərən-pərən düşüb. Millət bilmir, ha tərəfə geçsin, kimə qulaq atsın. Çünki ziyalı yox idi. Ziyalısız bir respublikadır. Ziyalıların hamısını pərən-pərən salmışsınız. Çox da ki, siz deyirsiniz ki, Ermənistanda əhali qalmayıb, boşalıb. Elə biz də o gündüyük. Təsəvvür edin ki, Ermənistan əgər 50-50 boşalıbsa, biz də 51-49-a boşalıb. 51% tərk edib Qeyb Respublikana. Ziyalılar yoxdur. Özə gedənlər ziyalılardır. Adətən milləti sakitləşdirən, yol göstərən ziyalılar olub. Hər devirdə ziyalılar olublar. Mənim yadıma gəlir ki, o 88-89-90-cı illərdə millətin qabağında kimlər durardı? Kimlər yol göstərdi? Ziyalılar. Bunlar kimlər idilər? Allah hamısına rəhmət eləsin. Ziya Bunyatov idi, Bəxtiyar Vahabzadı idi, İsmail Şıxlı idi, Xəli Rıza idi. Bunlar indi getdirlər, yoxdurlar. Və bunların ardıca gələn ziyalı olmasın deyə bir vəziyyət yaratdınız ki, siz ziyalılar buranı tərk edib getsinlər. Ziyalı tərk edib gedirlər, bəli. Ona görə bu saat ziyalısız bir vəziyyətliyik biz. Siz təsəvvür eləyin ki, heç yadıma çıxmaz, mən atamla gəlirdim meydana, Bir milis, deyir ki, xayiş edirəm, buradan getməyin, fikir verin, xayiş edirəm, bu yoldan yox, o bir yoldan gedin. Atam da bir əsab adam idi. Çövrüldü ki, nə deyirsən, deyir ki, o, üzr istəyirəm. Bir dəfə də mənim yadıma gəlir bir hadisə, Ziya Bunyatov çıxmaq istəyirdi tribunaya. Bir nəsə milis, o zaman polis yox idi, milis var idi. Milis nəsə bir qədər maneçilik törətmək istədi, birdən gördü ki, qarşısındakı Ziya Bunyatov idi, deyir ki, Ziya müəllim, üzr istəyirəm. Deməli, bunu eləyənlər Azərbaycanlı idilər. Biz çıxmışıq artıq Azərbaycançılıqdan. Bir məsələni deyim sizə. O zamanki milis, milis də ziyalı idi. Milis də böyüyə kişi hörmət eləyirdi. İndi ziyalı hansı bir deyək ki, mən ziyalıyam, çıxar millətin qabağına, onu da vurarlar. Bula baxan deyirlər. Bilirsiniz, ziyalı nəyə görə lazım deyil Respublikaya? Abraham Lincoln bir dəfə demişəm, yenə deyirəm. Bir sözü var idi ki, millətin bir hissəsini həmişə aldatmaq olur. Ömrü bu aldatma olur. Necə ki, 26 ildir biz aldadırıq, biz yox daha doğrusu. Olmamışım burada. Qarabağa alasıyıq, hər şey yaxşı olasıdır, irəlidədir hər şey. 26 il aldatdınız. Millətin bir hissəsini yenə aldada bilərsiniz, istədiyiniz devrə qədər. İkinci bir hissəsi var ki, millətin. O, az bir vaxta qədər aldana bilər, müəyyən vaxta qədər. Amma üçüncü bir hissə var ki, ziyalılar, bunları mümkün deyil aldatmaq. Ona görə ziyalılar sizə lazım deyil. Bax, bütün rəssam tərk edib gedib, bəstəkar tərk edib gedib, alim tərk edib gedib, akademik tərk edib gedib, hamı gedib bu respublikadan. Sizə ancaq lazımdır dəyən əhli polislər ki, qara cəmat başını qaldırıb onu vursunlar. Artıq millət qorxmur, millətin itirəcəyi heç nə yoxdur artıq. Sizin itirəcəyiniz çox şey var. İlk növbədə kreslo, Pul, banklarda olan imkanınız, hər şeyi itirə bilərsiniz. Bundan qorxursunuz siz. Bu qorxu sizin içinizdədir. İndi siz yaşamalısınız. Nəvə nəticəniz yaşamalıdır o günləri. Stokholm sindromun qeyri olan reaksiyasını. Siz yaşamalısınız.
Bilirsiniz, mənə yazılan şərhlərə mən baxıram, o şərhlərdə belə bir söz deyilir. Deyir ki, televiziya xalqın aynasıdır. Hər hansı bir kanalı açırıqsa, hər kanalda şov, əyləncə, biri-birindən necə deyirlər, eybəcər, musiqilər, qızlar, qadınlar çıxır, üzr isim ifadəmə görə, ora-burasını göstərə-göstərə, mahnılar oxuyur, cəmadı əxlaqsızlığa sürükləyir. Əxlaqsızlıq və savadsızlıq baş alıb gedir nə vaxta qədər. Savad lazım deyil sizə. Mən qaydasıyam savadsızlıq məsələsinə. Mənim yadıma bunları görəndə, bu telekanallarda gedən verilişləri görəndə mənim yadıma düşdü İran hadisələri. Mən o zaman İranda idim. Bizdə indi 7 kanal, 8 kanal mən dəqiq bilmirəm. O devirdə də İranda mən olan 7 kanal var idi. Hansı kanalı açırdıqsa, əyləncə, şov. Şov indi bizə qəlb çatıbsa, 79-cu ildə İranda göstərirdilər bunları. Eybəcər rəqslər, ora-burasını göstərmək, hər şey o vaxt var idi. Və şah da qaçdı 79-cu ilin yanvaran 17-sinə. Amma mən bir şey müşahidə elədim, çünki mən bu barədə yazıb məlumat göndərdim Moskvaya. Görürdüm ki, dekabr ayının axırları, yanvaran əvvəlləri artıq bu şov, şovmenlər, təlxəhlər, müğənnilər tərk edirlər. Bizə də bir nəfər təhkim olunmuşdu Səvakdan. Səvak bir dəfə demişəm, yenə izah edirəm, Sazuman Əmniyyət və İttirahat-ı Keşvəri. Odur ki, İranın bu dilə tərcümə eləsə KGB-si. Bir nəfər təhkim olunmuşdu Sadıqzadə. Dedim ki, ağay Sadıqzadə, bunlar müğənnidirlər, bunlar nəyə görə tərk edirlər, bunların nə qorxudur? Dedi ki, ağay Vahabzadə, yaddan çıxartmayın bir məsələni ki, bu müğənnilər ki var, bu şovmenlər ki var, bu təlxəhlər ki var, bunları biz yetişdirmişik. Bunlar millətin opiumudurlar. Biz bunlara veririk ki, bu göstəririk ki, çıxardırıq ki, senzura qoymuruq bunlara ki. Biz ağlı sözlərə senzura qoyuruq. Bunları çıxardırıq ki, qoy göstərsinlər ki, millət öz faciəsini dərk eləməsin. Əgər millət faciəsini dərk eləsə, ayıla bilər, qalxa bilər üstümüzə. Bilirsiniz, dəli, dəli insan heç vaxt xəstəlikdən ölmür. Dəli, deməli, birdən dəlinin ağlına gəlir ki, mən dəliyəm, mən fərqlənəm cəmaatdan. Bir anlığa ağlı başına gəlir, özdə öz faciəsini dərk eləyir. Faciəsini dərk eləyir, yenidən yenə bunun ağlı gedir, hafizəsi itir, təzədən yenə başlayır, necə deyir, bunun dəliliyi əlamətləri. Bilirsiniz, və fikir versənə, dəli, eyni yaşlı olan dəli ilə normal adamın xarici görkəmi fərqlidir. Dəli adam çox yaşlı görsənir, çünki bir anlığa ki, ağlı başına gəlir, öz faciəsini dərk eləyir və sürətlə qocalmağa başlayır. Bunların gözü çox kədərli olur dəlilərin fikir versəniz, gülüş yoxdur. Və həmən Sadıqzadə, həmən bu Səvakin üzvü də bizə təhkim olunur. Mənə dedi ki, biz bunu qoymuşuq, bizim opiumlarımızdır. Biz televiziya çıxardırıq ki, bunları millət öz faciəsini dərk eləməsin. Əgər faciəsini dərk eləsə, ayağa qalxa bilər millət. Millətin ayağa qalxması isə bizə sərf eləmir. Sonra bu Sadıqzadə özünü öldürdülər mənim yanımda. Lomla vurdular. Mən yəni nəyə qayıdıram? Əvvəlki fikirlərimə qayıdıram. Eyni hadisə bu saat kanalları açırıq, hamı baxsın. Müğənnilər bilən təhqir edirlər, yəni əyləncədir, bir-birlərini söyürlər, oynayırlar, göstərirlər, bayağı mahnılar oxuyurlar, ağızlarına gələn deyirlər. Bu da millətin opiumudur bu. Millət başa düşün, ayılın. Belə əyləncələrə baxmayın siz. Əxlaqınız korlanır. Əxlaqınız onsuz da korlanıb. Getdi əlimizdən namus, ar, ismət, buna mı deyirsiniz siz mədəniyyət? Yoxdur artıq. Mədəniyyət Nazirliyi bir dəfə çıxışlarım, bir də mən demişdim ki, Başlı-başınadır. Ancaq Moskviyaya baxır. Xarici İşlər Nazirliyimiz Moskviyaya baxır. Bizim özümüzün müstəqil heç nəyimiz yoxdur. Təhsilimiz bu bərbad halda. Təhsil naziri bir saat da olsun, akademik saatin nə olduğunu bilməyən təhsil naziridir. Bir saat dərs deməyib təhsil naziridir. Bu faciədir. Axı təhsildən necə dərs demək olar təhsili bilməyə? Yenə qayıdım əvvəlki fikirlərimə. Bilirsiniz, bu 26 il ki, biz vəd verə-verə aldanıldıq, bu yaddan çıxmayasıdır. Sokratın belə bir sözü var, yenə mən tez statlar gətirirəm ki, mən çəkdiyim statları tapı oxuyasınız siz. O deyir ki, insan nə zamansa döyülməyini yaddan çıxarda bilər. Onu da bilər, amma aldanmağını yaddan çıxartmır. Aldanmaq ömrü boyu ürəyində qalır və nə zamansa vaxt gələndə bu aldanışa yumruqla cavab verir. Mən boş yerə demədim ki, bizim təhsilimiz bərbad haldadır.
Mən bu sözü boş-boşa demədim. Ona görə təhsilimiz bərbat haldadır ki, hər şey təhsildən başlayır. Hər şey başdan başlayır. Savadsızlıq baş alıb gedir. İndi mən sizə bir misal gətirəcəyim. Mən faktdan kənara çıxmıram. Olduğunu deyirəm. Nə bəziləri kimi məddahlıq eləmirəm, bəziləri kimi demirəm ki, 6-7 min nəfərə demirəm ki, 150 nəfər. Polislərin belə hərəkətlərini demirəm ki, bunlar cəmadı sakitləşdirirlər. Mən bunları demirəm. Vaxtı ilə Sovet devri olanda mən kino olara baxırdım, filmlərə baxırdım. Həmən filmlərdə patriotik mahnılar verərdilər. Müharibə dövründən film göstərəndə Sini Platoçik, Nizakomi Pasulka, sonra Dava Zakurim Soldat, Katyusha, belə filmlər, belə musiqilər var idi. Belə musiqilər yaranmır bu saat. Belə mahnılar yazan yoxdur. Bir müğənnim, biz bəstəkarımız var idi, Cavanşir Quliyev. Bir əskər marşı yazmışdı. Əskər marşı. O əskər marşının, necə deyirlər, ritimləri altında bizim qoşunlarımız ruh yüksəkliyi ilə Ağdərəni almışdılar və irəliyirdilər biraz da. Çatmışdılar Xan kəndinin 3-4 kilometrliyinə. Bu səhv bu mahnı ləğv olunub, qadağan olunub. Cavanşir Quliyev tərk edib Respublikana gedib. Nə var, nə var? Cavanşir Quliyevin müxalif fikirləri var. Onun bu mahnısı ləğv olundu. İndi əvəzində eybəcər mahnılar bizə qulaq asdırırlar. Bu bir yana qalsın. Bilirsiniz, cəmaat boş-boşuna tələb eləyir iş yeri. İş yeri olmayasıdır və olmayacaq da. Bilirsiniz nəyə görə? İş yeri birliyi bildirir. Zavod yox, fabrik yox, müəssisələr yox. Çünki bilirsiniz nəyə görə? Ona görə ki, zavodlar, fabriklər olanda bir 1000 nəfər, 2000 nəfər bir yerdə işləyir. Fərqi yox nə qədər maaş alır. Bu birliyi bildirir. Gəlin gedək mitingə. Bunun qarşısı alınsın deyə zavod yox, zavod açılmır, fabrik açılmır. Birlik əmələ gələ məbadə, xuda nə kərdə birlik əmələ gələ bilər. Bu birlikdən qorxurlar bunlar. Tələbədə nə var bunu qorxuzmağa? Qiymətini vermərəm, getmə, tələbəni saxlamaq olur, amma fəhləni saxlamaq olmur. Yenə misal gətirirəm sizə, bunu da xahişirəm oxuyun. Engelsin bir sözü var, deyir ki, kapitalistin gücü, qüvvəsi fəhlə sinifinin çoxluğundadır. Amma fəhlə sinifinin çoxluğu kapitalistin məhvidir. Ona görə zavodlar, fabriklər açılmayasıdır ki, birdən-birə çoxluq ola bilər. Çoxluq olmasın deyə. Ondan sonra ev sökürlər, evləri dağıdırlar, birini verirlər Qaradağda, birini Aladağda, birini digər yerdə, təki qonşular arasında birlik olmasın. Birdən birlik olarsa məbadə. Bu pis qutara bilər nəticəsi. Bax, söhbət bundan gedir. Məsələ bu nə? Faciəyə qarışımdıyıq biz. Haq sözümüzü deyənlərdə polis belə özünü göstərir. Mən boş-boşdan demədim, savadsızlıq baş alıb gedir. Savad böyük şeydir. Bu qəsdən elə vəziyyət yaradıblar ki, millət savadlı olmasın. Savadlansa, öz faciəsini başa düşə bilər. Mən sizə bir misal gətirim. Mən heç vaxt faktdan kənara çıxmıram. Mən gördüyümü deyirəm. Gördüklərimi deyirəm. Mən bir görmədiyim, amma inandığım bir Allahdır. Yerdə qalan nəyi mənə desələr, mən inanmıram. Ancaq görə özüm görüm, sonra inanmıram. Baxın, bir misal gətirim sizə. Bizim bu Xarici İşlər Nazirliyi, deyərsiniz ki, mən həmişə Xarici İşlər Nazirliyi məsələsinə toxunuram. Çünki bildiyim sahə Xarici İşlər Naziri diplomatiyadır, siyasətdir, tarixdir, ədəbiyyatdır. Mən də humanitar elmlərdir. Və diplomatiya siyasətdir, bunları bilirəm mən. Təsəvvür edin ki, 10 ilin ərzində 2 dəfə medal hazırlayıb. Medalların birində, baxın, göy rəng, qırmızı rəng, yaşıl rəng. Bu necə deyilər? Bizim bayrağımızın rəmzi mənasını ifadə edən medal hazırlayıblar. Aşağıda da bunu, yəni göy rəng, qırmızı rəng, yaşıl rəng. Qəbul olundu. Üstündən ötürü bunun 10 il yeni medal hazırlanıb. 10 il. Və bunların hazırlanmasını təsəvvür edin. Üzr istəyirəm, mən bir qədər qabağa getdim. Medal hazırlanıb. Bu səfər yaşıl rəng, qırmızı rəng, göy rəng. Demək, bayrağı tərsinə çevirdilər. Aşağıda da yenə yaşıl rəng, qırmızı rəng, göy rəng. Bunların ikisinin arasında 10 il fasilə olub. Və ən qədər də pul silinib. Heç olmaya ikinci yüzillik olanda
deməli bu o hazırlanıb 90 illikdə, bu hazırlanıb 100 illikdə. Heç olmaya 100 illikdə medal hazırlananda 90 illik medalını götürüb ona oxşarını düzəldərdiniz. Bayraqların yerinə səhv salmayaydınız. Demə bu medalın hazırlanmasına ötürü Xarici İşlər Nazirliyi eskiz hazırlayıb aparıb bunu Nazirlər Kabinetinə. O da baxıb imzasını qoyub deyir ki, bəyənilsin. İmza qoyub orduna gəlib yəqin ki, Ali Sovetə. Mən bilmirəm indi. Bu proseduranı bizim dövrdə ayrı cürdə. O da baxıb qəbul edib ki, bəyənilsin. Oradan gəlib prezident administrasiyasına. Prezident administrasiyası da baxıb eskizə bəyənib çox gözəl. Bir nüsxəsini istəyib. Hazırlayın, gətirin baxım. Bir nüsxə hazırdan da aparıldı. Hər üçünə göstərildi. Xarici İşlər Nazirliyi hazırlayıb, apardı həm Nazirlər Kabinetinə, həm Ali Sovetə, həm Prezident Administrasiyasına. Bunların üçündə də oturan məsul şəxslər, bunlar bilməyiblər ki, nə bu səhvə yol veriblər ki, bu bayrağın hazırlanmasında. Təsəvvür edirsiniz, doğrudan mı bunların heç biri tarixi bilmirlər? Axı, bundan əvvəlki çıxışımda mən izah eləmişdim Ermənistanın bayrağının rəmzi mənalarını. Demişim, gün çıxan bizimkidir, gün batan bizimki olmalıdır. Dənizdən dənizə doğru bizi birləşdirir. Bu ermənilərin bayrağının rəmzi mənası. Bunu bildik. Hər bayrağın öz mənası var. Gürcülərinki də var, lazım gələrsə mən paləklarınki də var, ruslarınki də var. İzah edirəm mən bunu sizə. Amma indi məsələ bundadır ki, bu bayrağı hazırlayanda, bəlkə də bu medala bir 10 nəfər, 15 nəfər, 20 nəfər baxıb, kabinet bə kabinet gəzib, doğrudan mı bunlar bu qədər savadsızdırlar, düşüncəsizdirlər ki, bu bayraqların, bu rənglərin yerini səhv salıblar? Bu rəsmidir, bu bilirsiniz, bizim ən müqəddəs bir bayrağımızdır. Müqəddəs bayrağı ki, bunlar bu formada yanaşırlar müqəddəs bayrağa və belə etinasız yanaşırlar, mənim daha sözüm yoxdur. Axı, mən göstərirəm sizə, bir də təkrar edirəm, baxın bu bayrağı, bu medalı, 90-da hazırlanıb, 90-cı ildə. Bu formada, bu da bu formada. Bu da hazırlanıb 100 illikdə, 10 ilin arasında bayrağı dərhal dəyişdiriblər. Bunu qəsdən eləyiblər, ələ salırlar, oynayırlar, millətin əsəbini oynayırlar, düşünən beyinlərə ələ salırlar. Burada tam əksinə, yaşıl, qırmızı, göy. Mən sübut edirdim ki, bunları savadsızdırlar. Həm orada oturanlar, həm başqa yerdə, həm digər yerdə oturanlar, məsul şəxslər savadsızdırlar. İki dənə kitab oxumayıblar. Bilirsiniz, mənim alimliyim düşüb Sovet dövrünə. Moskva tərəfindən verilmiş sənədlərdir. Amma bizdə, birdə bizim özümüz respublikamızda birdən-birə müstəqilliyə çıxandan sonra, təxminən 10-12 il civarında hamısı dərhal ikinci təhsil aldılar, hüquq təhsili hökmən olmalıdır. Və bir də hamısı alimi dərəcəsi aldılar. Və bunların hamısının alimi dərəcəsi, necə deyirlər, bir qəpiyə dəyməz bunların alimliyi. Əgər özünü alim qoyursa, alim sayırsa, deyir, mən tarixçiyəmsə, mən nə bilim, nəyəmsə, hüquqşünasamsa və bayrağın atributlarını belə etinasız yanaşırlarsa, bunların alimliyi göz qabağındadır. Vaxt gələcək, hamısı ləğv olmasıdır. İndi mən bir şey də deyim, sizə bu da nəzərinizə qalsın. Bir məsələn, tez-tez mən artıq birsiz deyirəm. Mən demişdim ki, bizim, mənim yaratdığım qurum, yəni təşkilat, millətçi cəmiyyət qurumu, özünün müxalif fikirləri var, düzdür. Bizim üçün yeganə məsələ millətçilikdir. Əgər o polislərin də içində millətçilər olsaydılar, öz xalqını əl qaldırmazlar. Mənim üçün fərqi yoxdur, pis adam, yaxşı adam, mən bunun fərqinə varmıram. Millətçi adam və millətini sevməyən adam. Millətçi adam olsun, vursun, başım yarsın, əlindən öpərəm o adamın. Respublikanın hər yarına yayılıb mənim yaratdığım və mənim rəhbərlik elədiyim qurum, bilirsiniz, mən hamısının adını bilmirəm, bilirəm ki, təxminən müəyyən qədər hissələrə bölünüblər və hər yerdə də vardır. Mən bizim Azərbaycanın bir Cənubi Azərbaycanda bir şair oldu, Mirzadə Eşqi. Onun bir sözü var. O farsça deyim, mən və farsça deyim, sonra bunu deyəcəm Azərbaycan tərcüməsinə. Deyir ki, bağməni, dəryəməni, pişiməni, biməni, pişiməni, dəryəməni. Yəmən uzaqlıq məsafə mənasını bildirilir. Deyir ki, əgər əqidəcə mənimlənsə, mənimlə həmfikirsənsə, Yəməndə olsan belə mənim yanımdasan, yox əgər əqidəcə mənimlə olmasan, həmfikir olmasan mənimlə, yanımda olsan belə Yəməndəsən, uzaqdasan. Bu şüar yaddan çıxartmayın. Bizi bəlkə yeganə icat yolumuz budur. Millətçilik, millətçilik və ifrat millətçilik. Deyəcəklərim bu qədər. Gecəniz xeyrə qalsın.